Salam əziz izləyicilər. Bayramınız mübarək olsun. Necə gözəl illərə çıxasınız. Xoşbəxt illərə, şən, əhval-ruhiyyəli bayramlara çıxasınız. Bu videoda mən kombilərdə təzyiqin düşməsi problemindən danışacağım. Kombidə təzyiq nə vaxt düşür? İki əsas səbəbi var bunun. Birinci səbəb odur ki, haradasa germetiklik pozulur. Bəzən insanlar əhəmiyyət vermir, nəmlənmə gedir haradasa, sutkada 5-dən 10 dənə damcı düşür. Fikirləşir ki, bu problem yaratmaz, amma o da problem yaradır. Harada cüzi bir nəmlənmə, damcılama varsa, onu aradan qaldırmaq lazımdır. Bu hər yerdə ola bilər. Kombinin özündən də damcılaya bilər. Radiatorlardan da, borulardan, birləşmə yerlərindən də ola bilər. İkinci problem nədir? İkinci problem genişlənmə bakı ilə bağlıdır. Genişlənmə bakında da iki cür zədələnmə olur. Bir o olur ki, bak su axıdır. Bir də hava çıxa bilir hava kamerasından. Bakın, iki kamerası var da bilirik. Bir hissəsinə su yığılır, su kamerası, bir hissəsinə də hava vurulur. Bir atmosfer də ola bilir. O bakın özünün quruluşundan asılıdır, üstündə yazılır. Neçə atmosfer təzyiq qurmaq lazımdır, yaxud neçə bar. Bar, atmosfer bizim söhbətimizdə eyni şeydir. Hava çıxması da iki cür olur. Bir var ağzından buraxır, bir də var membran deşilir, rezin membran, membrandan hava kamerasından, hava su kamerasına keçir. Ən zəhlə tökəni də budur, axırıncı dediyim. Membranda deşik olur, tədricən hava kamerasından su kamerasına keçir. Sonra o hava klapanı vasitəsilə, sistemdəki hava klapanı vasitəsilə kənara çıxır və tədricən boşalır. Yəni, hava kamerası tam boş olur və onun yerini su tutur. Su kamerasında su artır, yerini tutur hava kamerasının, membranı da divara yapışdırır. Genişlənmə bakı haqqında videolarım var, orada onun quruluşunu sökülmüş vəziyyətdə sizə göstərmişəm, nədir. Bunu çox vaxt aşkar eləyə bilmirlər. Hətta bir müştərim var idi, onun bu problemini həll eləmək üçün 3 dəfə usta gəlmişdi. İndi usta da bilmirəm nə səviyyə usta olub, görünür təcrübəsiz olub, aradan qaldıra bilməmişdi. Biraz onu aşkarlamaq çətindir. Və yaxud usta gəlir, nasosla hava vurur, çıxıb gedir, bu da bir müddət işləyir, 1 ayda işləyər, 2 ayda işləyə bilər, 3 ayda işləyə bilər. Bu deşiyin nə qədər böyük kiçikliyindən asılı olan bir şeydir. Hava vururlar, çıxıb gedirlər. Bu əslində müvəqqəti olaraq problemin həllidir. Amma köklü həlli bakı dəyişdirməkdir, genişlənmə bakını. Bəs hava vurmaq, insan özü necə vura bilər? Bunun üçün gərəkdir bir dənə nasosu olsun, manometrlə təchiz olunmuş nasos lazımdır ki, bilsin ki, neçə bar atmosfer, yaxud atmosfer təzyiq vurur. Nasosu götürür, bakı ayırır sisteminə, aşağısında su borularından qoşulan yer var, oradan açır, ayırır bakı sisteminə. Suyu boşaldır da, bu belə də deyə bilərik. Belə ki, bakdan su boşaldı,
ondan sonra nasosu qoşub başlayır hava vurmağa. Hava vurduqca bakın içindən su da gələcək. Çünki membran şişəcək, hava vurulur, su kamerasına tərəf şişəcək və orada olan suyu xaric eləyəcək. Elə ki, tutaq ki, bir bar düzəldi hava təzyiqi. Bundan kifayətlənmək lazımdır. Əgər bakın üzərində, pasportunda bir bar yazılıbsa. Bəzən 1.5 bar da olur, 1.2 bar da olur. Hətta kiçik həcmli genişlənmə baklarında 0.8 bar təzyiq vurulması tövsiyə oluna bilir. Yəni, baklar da fərqlidir. Hava tutumuna görə fərqlidir, təzyiqi fərqli olur. Bunu yenə təkrar deyim, nə cür müşahidə olunur? Hava təzyiqi düşür, kombi arabir sönür və heç bir yerdə nəmlənmə, damcılama müşahidə olunmur. Bu artıq o deməkdir ki, problem bakdadır. Bakı artıq yoxlamağa ehtiyac yaranır. Bəs niyə sönür kombi? Niyə sönür? Çünki o həddə ki, artıq hava qalmayıb bakda. Bax, bu məsələni unutmayın, bax, bu əlaməti unutmayın, bu vacibdir. Bak tədricən boşalır, hava kamerası tədricən boşalır. Tam boşalandan sonra, elə ki, tam boşaldı, hava kamerası boşdur, ancaq su kamerasının hesabına orada təzyiq var, necə kombidə təzyiq qoyursunuz. Bax, bu halda tam boşalandan sonra su qızdıqca təzyiq artır, bunu bilirik. Sistemdə təzyiq artır. Və təzyiq artır o həddə kimi ki, 3 barlıq klapan, aşırı təzyiq klapanından su axır. Deməli, bu klapandan su axması özü bir çağırışdır ki, bir baka bax ki. Bakda bax, o membran deşilməsi məsələsi yoxlanılmalıdır artıq. O təkrar olursa, bu artıq çağırışdır. Biləsiniz ki, bakda problem ola bilər. 99% mövcuddur problem. Bunu bilməyiniz lazımdır. Elə ki, gördünüz, bir dəfə, 2 dəfə təzyiq düşdü, kombi dayandı, axıtıma da yoxdur, deməli, sizin işiniz bakılır. Tapırsınız, nasos, manometrlə təchiz olunmuş nasos, açırsınız, sistemin suyu boşalır, birbaşa bakdan açsaz yaxşıdır, genişlənmə bakından. Əgər çətindirsə, başqa cür də eləmək olar, silivnoy kran deyirlər, suyu boşaltmaq üçün, o cür də eləyə bilərsiniz. Suyu boşaldırsınız və hava təzyiqi yaradırsınız. Tutaq ki, bakınız deşikdir membranı, bu halda işləyəcək, bir müddət yenə işləyəcək, sonra yenidən yenə başlayacaq təzyiq düşməyə. Bax, bu əlamətidir. Problemin əlaməti, bax, bu cür özünü büruzə verir. Elə bilirəm, kifayət elədi, bəyənən olsa bəyənsin, hətta bir komment də yazsa, mənim üçün çox xoş olar. Abunə olmayan abunə olsun, bu da sizin mənə yaxşılığınızdır. Sağ olun, salamat qalın, bir daha sizin yaz bayramınız mübarək olsun. İndi kim bunun Xıdır Nəbi bayramı deyir, kimi İlyas bayramı deyir, kimi yaz bayramı, kimi bahar bayramı, kimi də Novruz. Hamısı da eyni bayramın adıdır, hamısı da mübarək adlardır, mübarək olsun. Sağ olun, salamat qalın.